Iğdır və Naxçıvan arasında təbii qaz kəmərinin 500 milyon kubmetr qaz nəqli potensialı var. Bu il Tanap boru kəməri ilə Türkiyəyə 10,2 milyard, Avropaya isə 12 milyard kubmetr qaz nəql ediləcək. Naxçıvana bu doğalqaz hattının yapılması olduqca büyük önəm arz etməkdə. Çünki uzun yıllar doğalqazsız qalan Naxçıvan böyləcə Azərbaycandan doğrudan doğalqaz alabilecek. Bu da bu anlamda olduqca önəmli. Dediyim gibi bir de askeri kompleksin açılışı var. Bu da aslında dünyaya bir mesaj. Türkiye'nin son yıllarda biliyorsunuz savunma sanayi oldukça gelişti ve Türkiye ile Azerbaycan arasındaki askeri ve savunma alanındaki ilişkiler de çok gelişti. Türkiye, Azerbaycan'a başta Bayraktar TB2'ler olmak üzere çok sayıda silah ve teçhizat satıyor biliyorsunuz. Bu askeri tesisin yani Nahçıvan'daki askeri kompleksin modernizasyonunun Türkiye tarafından yapılması da aslında bu askeri alandaki işbirliğinin dünyaya tekrar hatırlatılmasıydı. Antiterror tədbirlərindən sonra prezidentlərin Naxçıvanda görüşməsi olduqca əhəmiyyətlidir. İmzalanan yeni sənədlərlə bərabər vacib mesajlar da verildi. Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanla Azərbaycan prezidenti İlham Əliyevin Naxçıvan görüşü hələ çox danışılacaq. Birgə yaşayış, reinteqrasiya məsələlərinin gündəmdə olduğu bir vaxtda iki lider həm də region üçün əhəmiyyətli olan planları müzakirə etdilər. Biliyorsunuz Türkiye ve Azerbaycan arasında uzun yıllar devam eden bu enerji diplomasisi neticesinde çok sayıda proje uygulamaya geçildi. TANAP, TAP bunlar arasında yer alıyor. Eğer Zengezur koridoru açılırsa ki mutlaka açılacaktır çünkü Ermenistan bunun altına imza atmıştır. Artık Azerbaycan kaynaklarının farklı bir kanaldan da küresel piyasalara ulaştırılması mümkün olacaktır. Dediğim gibi iki ülke arasındaki enerji işbirliğini son olarak şu hususlar dikkate alarak ifade edebiliriz. 2018'den itibaren Türkiye ile Azerbaycan arasındaki enerji işbirliğinin miktarı 46 milyar metreküp'e kadar ulaşmış. Bu da ilerleyen zamanlardaki artan işbirliğine işaret ediyor diyebiliriz. Naxçıvan görüşü bir daha Şuşa bəyannaməsini yadımıza salır. Qardaş və müttəfiq ölkə Türkiyə ilə imzalanmış vacib sənəd kağız üzərində qalmadı. Xatırladaq ki, 2000-ci il dekabrın 15-də Ankara'da Azərbaycan Respublikasının Energetika Nazirliyi ilə Türkiyə Respublikasının Energetika və Təbii Sərvətlər Nazirliyi arasında Naxçıvan Muxtar Respublikasına təbii qazın tədarükünə dair anlaşma memorandumu imzalanıb. Bu sənəd Azərbaycan Dövlət Neft Şirkəti və BOTAŞ'ın təbii qazın tədarükü ilə bağlı texniki, ticari, inzibati hüquqi və digər məsələlərdə əməkdaşlığına təminat verir.